2 may 2017 il. Bu tarix təkcə Kanal 13 üçün deyil, bütün azad söz uğrunda mübarizə aparanlar üçün qəfil bir həbslə yadda qaldı. Tamaşaçıların Kanal 13-ün direktoru kimi tanıdıqları, dostlarının, yaxınlarının Əziz deyə çağırdığı, həmkarlarının peşəkar jurnalist kimi tanıdığı Əziz Orucovu səhər həyat yoldaşı ilə işə gedərkən polis əməkdaşları saxlayaraq 30 gün müddətinə həbs etdilər. Onun həbsi o qədər gözlənilməz oldu ki, heç kəs inanmadı, inanmaq istəmədi. Həbsindən 8 ay keçsə də, hələ də onun yanımızda, işinin başında deyil də, həbsdə olduğuna inanmaq çətindir. Əziz Orucovla bağlı hər kəsin saatlarla danışacaq xatirələri var. Əziz mənim ikinci evladımdır, son beşiyimdir. Çox şirin uşaqlıq olub. Mehriban olub, səmimi olub. Hamıya qarşı elə olub, ha, deyim ki, təkcə mənə qarşı. İnan o məktəbə gedəndə müəllimləri ilə hamısı ilə öpüşüb görüşərdi. Onlar da bir haşiyyə çıxan. Əziz, səhv eləmirəmsə, 8-də oxuyurdu. Həndəsə dərsi idi. Bunu dərsə durquzdum. Həmin günü necə olmuşsa dərsini öyrənməyib gəlibdi. Bəlkə də ondan qabaqki günü də dərsə durquzmuşdum. Dərsini danışıb qiymət almışdı deyən arxayın olmuşdu. Onu bilmədim. Durquzdum, gördüm Lövhəyə gəlmədi, yerində ayaq üstə durdu, dedi ki, bilmirəm. Çıxartdım Lövhəyə və küncə qoydum. Bir ayağın üstündə, əllərdə yuxarı. Sonra nəsə dərs izah elədi, dərs qutardı. Evə gələndə dərsdən eyni vaxtı çıxıb gəlirdi. Atası da müəllim idi, mən də müəllim idim. Dərsdən bir çıxdıq gəldik evə. Gün ortadı, indi hamı çörək yeməlidir. Deyirəm, əzizim, gəl çay süzmüşəm. Əlini yu, gəl çay, çörək ye. Bu məndən küsüb. Gedib yataq otağında oturubdu. Çağırıram, bir də getdim qapını açdım, çağırdım ki, gəl də başıma dönüm, gəl çay süzmüşəm, çay içək. Məni dindirmədi. Gəldi özü üçün. Mənim süzdüyüm çay içmədi. Özünü ayrı çay süzdü. Oturdu içdi. Mənim verdiyim yeməyi yemədi. Özü üçün ayrı yemək gətirdi, yedi. 3 gün əziz məni dindirmədi. Sonra biraz bunu qılıqladım, elədim. Başına dönüm. Niyə məndən küsürsən? Adam danasından küsərmi? Dedi, bir o qədər uşağın içində sən məni küncə qoydun axı. Dedim, öz oğlumsan, mən sənə bu cəzanı verməsəm, o bir uşaqlara cəza verə bilmərəm. Axı, deyərlər ki, oğlunla üstündən keçir, amma bizə cəza verir. Ondan sonra o səhvini başa düşdü və məni təzdən qucaqladı, öpdük. Bir-birimizi öpdük, barışdıq. Mən deyirdim ki, mənim oğlum məktəbə girəndə mənim ömrüm 10 il cavanlaşır. Mənim sevimli oğlum. Arzu eləyirəm ki, qarşıdan ad günüm gəlir. Sən bizim yanımızda olasan, qarşıdan gələn bayramlarda yanımızda olasan, ananı tək qoymayasan. Əzizlə, uşaqlıqda demək olar ki, məndən yaşlı balaca olmayana baxmayaraq bir yerdə böyümüşük. Bir yerdə böyümüşük, uşaqlığımız bir yerdə keçib. Hətta bir dəfə futbola gedirdik. Bununla gedəndə dedik ki, kapitan mən olacağım da. Faydıq belə, yəni, mən də anlattım ki, hə, sən olarsan, gəl gedək, getmək istəmirdim. Getmişik futbola, orada elə olub ki, yəni başqa cür oldu. Futbol baxdıq, qutardıq, qayıdıb gələndə oradan bura daş götürdü, məni qovalıya, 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 ağlaya-ağlaya gəldi ki, bəs məsələ mən yallatdım, mən kapitan olmalıydım. Yəni əzizindən sinif yoldaşı olmuşum. 11 il bir partada oturmuşuq. Dərslərimi elə bil, çətinliyim olanda həmişə mahkum eləyib. Tərif deməyə ehtiyac yoxdur. Yəni kənd hamısından, yəni çıxıb soruşdan, yəni məndən də qat-qat yaxşı. Yəni heç kimə, yəni bir pis mənfi cəhəti zad olmayıb da, yəni bu adam. Tərifləməyə ehtiyac yoxdur. Yəni göz qabağındadır. O qədər yəni qəlbən təmiz olub ki. Əzizin də atası müəllim olub, mənim də atam müəllim olub. İndi ikisi də bu dünyada yoxdur. Allah rəhmət eləsin ikisinə də. Dərsdən qaçmışdıq. Qaçdıq nəsə elə bil həmin günü bizim üçün yaxşı oldu. Amma səhərisi sinifə gedəndə uşaqların içində bizi diz üstə qoydular. Bir ayaq üstə.
Yani o günleri hatırlayırıq. Yani əzizim, mən həyatda özümlə nə arzulayırımsa, ondan da çox-çox öz arzularına çatsın. Allah kövrünü mürəyim bu. Mən əzizi elə balacalığından tadım bugünkü günə qədər mən heç bir səhv cəhətini görməmişəm. Mən həmişə əzizi böyüyə, kiçiyə hörmət eləyən görmüşəm. Çox mədəni, çox mərifətli, valideynin yolunu saxlayan, böyüklərinə həmişə hörmət eləyən elə bir uşaq görmüşəm. Lap belə balaca uşaqdan tutmuş, böyüyə qədər, ağsaqqalımıza, ağ bir çəyimizə qədər kimlə sorğu aparsanız, əziz haqqında həmişə müsbət rəy deyər. Çəkiliş zamanı diqqətimi çəkən bir nüans da, müsahiblərimin hər bir əzizdən danışarkən üzlərində xoş təbəssüm yaranması idi. Biraz da kədər, təəssüf. Əziz mənim ən sevimli şagirdlərindən biri olub. Doğrudan da əziz bayaq, yəni öz tək mənim fənnimi deyil, bütün fənləri əla oxuyurdu. Yəni, mən onu tərifləmirəm. Doğrudan da çox qabiliyyətli bir şagird idi. Həm məktəbin ictimai işlərində çox fəal iştirak edirdi. Yəni, bir də gördüm, ədəbiyyatdan uşaqlar hər hansı bir yazıcı əsərini təhlil edirdilər. Orada rollarla ifa edirdi uşaqlar o keçirilən mövzunu. Əziz orada o rolları o qədər gözəl aparırdı. Elə abdam heyran qalır ki, doğrudan da elə bir ki, onda həm də aktyorik sədadı var idi. Bax, belə şagird idi əziz. Əziz, arzu edirəm ki, qarşıdan gələn ad günümü ailənlə bir yerdə, azadlıqda, öz evində keçirəsən. Mən əziz lap uşaqlıqdan tanıyıram. Yəni, əzizin lap körpəliyi mənim yanımda keçirdi. Onun anası bizim məktəbdə riyaziyyat müəlliməsi işləyirdi, Almaz xanım. Almaz xanım həmişə o uşaqları, əzizi həmişə balaca vaxtı məktəbə gətirərdi. Elə bil ki, dərs başlamamışdan qabaq biz əzizlə orada müəllimələr, o cavan müəllimələr həmişə biz əzizlə o maraqlanardıq, əzizlə məktəbə çölə aparardıq, yazı yazanda daskada əzizə 1-2-3 rəqəmlərini yazdırardıq. Hiss eləyirdim ki, mən bir psixolog kimi əzizin çox böyük gələcəyi var. Əziz o qədər bu maraqlı idi ki, dərslərinə. Yəni ki, istəyirdi ki, əzizə dərs keçəsən, istəyirdi ki, əzizə yazı yazdırarsan. Talə qismət elə gətirdi ki, əziz birinci sinifə qəbul oldu, oxudu. Çox savadlı, çox ziyalı, çox dünya görüşlü bir övlad oldu əziz. Əzizi mən özü övladım qədər sevdim və sevirəm də. Əziz, qurban olum, oğul, əsl oğul həmişə qalmaqala qalib gəlir. Səni bu çətinliklərdən, bu qalmaqalıqdan qutarmanı ulu tanrıdan arz edirəm. Oğlum, qurban olum sana, heç nəyi vecinə alma, hər şey yaxşı olacaqdır. Öpürəm səni, bütün müəllimələr adından sənə salam göndərirəm. Bütün məktəb kollektivi, müəllimlər həmişə əzizin tərbiyəsindən, əxlaqından danışırdı. Əziz elə bir uşaq olub. Əziz dərslərini də gözəl oxuyurdu, dərs əlaşısı idi. Uşaqlar içində, sinif yoldaşları içində fərqlənirdi həmişə. Fərqlənirdi. Əlaçı oxuyurdu onunla bərabər, etik qaydalara çox düzgün qanun qaydasından rəayət eləyən bir uşaq idi əziz. Danışığı, hərəkəti, hərəkət tərzi, yoldaşlar arasında hərəkətləri obri uşaqlardan tam seçilirdi. Şulu uşaq da döyüldü. Elə nə vaxtı baxardan dərs oxuyur, dərs danışır, dərs əzbərləyir, yoldaşlarına şeir söylüyür. Əziz bax, belə bir uşaq idi. Biz əzizi yaxşı bir uşaq kimi, gözəl bir uşaq kimi tanıyırdıq. Özdə məktəbdə nə qədər tədbirlər olardı, məktəb tədbirlərində, rayon tədbirlərində əziz həmişə iştirak edir. Həmişə. Yoldaşlarına fərqlənirdi. Bax, belə bir uşaq kimi biz əzizi tanıyırıq. Ona uzun ömür, can sağlığı, bir də ki, ona müvəffəqiyyətlər arzulayırıq ki, azad olsun oradan, gəlsin öz işinlə bərk olunsun. Kanal 13-ə hər gün onlarla adam kömək üçün müraciət edirdi. Əziz hər bir şikayətçi ilə tək-tək maraqlanıb, problemini dinləyib kömək etməyə çalışırdı. Mən İskəndarova İsmira. Əziz müəllim haqqında danışmaq istəyirəm. Əziz müəllim çox xeyirxah bir insandır. O bizə, bizim bəzi problemlərimiz olmuşdu, çətinliklərimiz olmuşdu. O bizə çox gözəl köməklər elədi.
belə ki evimizi biraz ev almaq istəyirdi, gəlmi əlimizdən almaq istəyirdi. Bizim xəbərimiz olmadan hərəcə çıxartmışdı. Bax, bu işlərdə o bizə çox yaxın köməkliyi eləyib. Ondan o qədər razıyıq, yerlə göyün arası qədər. Yəni, onu biz bir xeyirxah insan kimi tanıyırıq. Həm mənəvi, həm maddi cəhətdən bizə həmişə o yardım eləyib, kömək əlini uzadıb, kömək əlini əsirgəməyib. Əsas da mənim o qızımın elə bir ki, müayinələrdən keçməyində çox bizə köməklikləri eləyib, müəyyən yollar göstərib, bilmədiklərimizi məsələn başa salıb ki, belə yerlər var da, həkimlərlə danışıb. Belə işlərdə bizə çox yaxından kömək eləyib, biz onu çox bir xeyirxah insan kimi tanıyırıq işləndə ki, o belə, onun başına belə bir iş gəlib. Düzü, mən özümə bir yer tapa bilmirdim ki, o cürə insan, yəni ona belə haqsızlıq. Mən ancaq ona arzuluyuram ki, tezliklə o azadlığa çıxsın. İsmail rayonunda yaşayıram hal-hazırda. Özüm də 2010-cu ildə avtomobil qəzası keçirmişəm. Onurğam sınıb, ya gəzə, ya da otura bilmirəm. Bu barədə internetdə yazıram, paylaşıram ki, yardım olunsun. Elə Kanal 13-ə yazdım, Kanal 13-ə rəhbəri Əziz müəllimə yazdım. Sağ olsun, sırazıda cavab verdi. Nə lazımdır, dedi, köməkliyə edəcəm sənə. Biraz maddi yardım köməkliyə elədi mənə. Hal-hazırda da mənə motoru, araba alınmasında da köməkliyə edib. İnşallah bir-iki günə araba da gəlir. Çox da köməklilər istəyirdi ki, mənə əməliyyat elətdirsin. İndi o da nəsə hələ ki, qismət olmayıb, Allahın izni ilə o da qismət olar. İndi Allah böyükdür. İnşallah onun qapısını Allah tezi ilə açsın. Allah ona kömək olsun. Necə ki, o insanlara yardım edir. Allah görür onu, Allah da ona yardım edər inşallah. Özüm 26 yaşım var. Birinci qrup hemodializ xəstəsiyəm, birinci qrup 50-ləm. 50 olmama baxmayaraq, 26 yaşıma qədər çox çətinliklər çəkmişəm, bu vaxta qədər 2 yaşımdan xəstə olmuşam. Bir çox insanların dəstəyi nəticəsində bugünə kimi, necə deyərlər, sağ qalmağı bacarmışam. Kanal 13-ə yazdım öz elə belə ki, xəstəliyim haqqında kömək istədim. Allah kömək olsun Əziz bəyin. Oradan mən sözümü yerə salmadı. Mənə xeyli kömək oldu, dəstək durdu. Nə kömək deyil Əziz müəllim? Əziz müəllim mənə dəstəyi həm maddi və mənəvi hər cür dəstək olub. Hər necə deyim sizə, müalicəmdə mənə maddi, mənəvi, hər cür dəstək deyə köməkliklər eləyibdir. İndi nə tər deyim, əziz qardaşımız onu arz edirəm ki, bu gözəl 2018-ci ildə üzümüzə gələn bu ildə tezliklə ailəsinin yanında olsun, əziz sevdikləri insanların yanında olsun. Nə bilim, bütün nə arzuları varsa onun həyata keçməsi niyyəti ilə hamımız dua edirik. Həmkarları, QHT rəhbərləri söhbət əsnasında Əzizin portretini çizdilər. Gülərüz, pozitiv və işinin peşəkarı. Mən sizə deyim ki, Əziz mənim oğlumun tələbəlik dostlarındandır, o vaxtdan tanıyıram. Yəni, Əzizin tələbəliklərini, Əzizin tələbəliklərini tanıyıram. Və açıq deyim ki, o vaxt ki, o uşaqlar çox idi, onların hamısını mən tanıyırdım da. O uşaqların içində Əziz belə yaşına uyuşmayan belə bir sakitliyi ilə, təmkini ilə, o belə seçilən bir uşaq idi. Çox seçilirdi onlardan, məhz sakitliyi və təmkini ilə. Tanışdığımız bizim son dövrlərə təsadüf edir, mən həbsdən çıxandan sonra. Mən Anar bəyi tanıyırdım, əvvəlcə Kanal 13-ün sahibi o idi. Mən heç Anarın Azərbaycana getdiyini də bilmirdim. Həbsdən sonra da təbii ki, bu alternativ media məkanı kimi Kanal 13 hər zaman məni dəvət edirdi və onun fəaliyyəti
həddindən çox diqqətimi çəkirdi. Və bir neçə dəfə ona dəvət edəndən sonra kollektivlə son dərəcə isinişdik. Çox mehriban kollektivi var idi. Əziz bəy tanıdım. Çox sonra bildim ki, Əziz bəy Anar bəyin qardaşıdır. Məsələn, mən tutaq ki, öz payıma deyirəm. Mən hansısa bir hardasa bir vəzifədə olsaydım, mən çox arzuyardım ki, Əziz kimi mavinim olsun. Çünki elə bir o qədər məsuliyyətli adam idi ki, yəni onu sən tam azad olacaqdın və tam arxayın olacaqdın. Əziz çünki çox arxayın olunması, inanılası belə bir adam idi. Gördüyü elə cavandı ki o. Ona nə deyirsənsə sənin yadınasa da onun yadına çıxmayacaq. Mən əzizdən ki bizim ünsiyyətimiz olub və mən görmüşəm əzizdəki o məsuliyyəti. Mən Əzizi ancaq bu təbəssümlü bir insan kimi tanıyıram. Mən başqa onun üzünə heç vaxt təbəssüməsi olmur. Mən elə görmüşəm. Onu mənim ancaq belə mənim yaddaşımda portretin cizəndə şəkilləndirir ancaq bu. Bir təbəssümlü bir gözəl gənc bir insan, oğlan. Və onun söhbət eləyəndə onunla danışanda, hər hansı bir məsələ müzakirəyində, ancaq hər zaman pozitiv nəticə olurdu. Mən bir dəfə eşitmədim ki, əziz desin, bunu eləyə bilmərəm, bunu bacarmara. Deməli, məni Kanal 13-lə bir çox xatirələr bağlayır. Ən böyük xatirə də mən həbs olunduğum gün Kanal 13-də canlı yayına gedəndə həbs olunmuşam. Və əslində, həmin gün heç redaksiyadan çıxma planım da yox idi. Kanal 13-ün əməkdaşları biraz da israrla dedilər ki, sizi gözləyirlər, əvvəlcədən elan vermişik və mən həmin günü saat 17:07-də Çingiz Mustafayev 89-da indim. Kanal 13-ə doğru gelindi, məni həbs elədilər. Bir neçə baxdım o kanalın verişlərinə, baxdım canlı yayımda, söhbətlər vardı, onlara baxdım. Və yəni mənim şəxsi fikrimə görə mən baxa bildim yəni o söhbətlərə. Bizim kanalların çoxuna baxmaq mümkündür. Bu kanallarda olan o bütün lağlağı toxuna söhbətlərindən mənə xeyli abrı və maraqlı göründü bax o verişlər. Söhbətlər, televiziya söhbətləri. Ümumiyyətlə, mənim Əzizin o xarakterini kimi, onunla ziyalılıq deyirəm, bəzi ziyalılıq, ziyalılıq insanda cavanlıqdandır, yəni ağıldır, ziyalılıqdır, insanın xarakteridir. Mənə gələndə Əzizin o ailəsindən gəlir, Əziz orada bir ziyalı ailədəndir, atası rəhməti qaraş kişi, anası çox gözəl müəllimədir, mən bilirəm, bizim ən, elə biləm ki, Azərbaycanın ən gözəl, almasanım ən yaxşı müəllimələrindən biridir. Mən də bir çox dostlarımızla, ümumiyyətlə deyərdim ki, onu tanıyan Azərbaycan ziyalısı əlbəttə ki, bugünkü bu vəziyyətlə çox narahatdır. Yəni, Əzizin bax belə məhkum olması. Yəni, biz onu şəxsən mən neçə ildir tanıyıram? Bir 10 ildir tanıyıram yəqin ki. Bir neçə dəfə dəqiq sayı yadımda deyil. Bəlkə bir 4 dəfə, 5 dəfə 13-cü kanala dəvət olunmuşam onun tərəfindən və iştirak eləmişəm oradakı müzakirələrdə. Ondan başqa da müxtəlif tədbirlərdə görüşmüşük, söhbət eləmişik. Yəni, mənə bağışladığı təəssürat belədir ki, mən onu yüksək mədəniyyətli bir nəcib insan kimi tanımışam. Və zaman-zaman da bizim hətta ortaq layihələr düşündük, hətta ortaq layihələr üzərində işlədik və bu proseslərin gedişində mən hiss edirdim ki, Kanal 13-ə problem yaradılacaq və mən bunu dost çevrəsində də həmişə deyirdim. Çünki Kanal 13 digər, deyək ki, radikal mətbu orqanlardan deyildi. Son dərəcə səviyyəli, televiziya qaydalarına uyğun, qarşı tərəfində düşüncələrini əks etdirən bir kanal idi. Amma Kanal 13 çox sürətlə alternativ media olma yolunda irəliləyirdi. Məsələn, bir bizim üçün çox vacib olan Mədəniyyət Şəffaflıq Koalisiyasının ümumi yığıncağının bütövlükdə çəkilişini aparmalıdır. Çünki çox prinsipialıdır. Uzun müddət idi ki, ümumi yığıncaq çağırılmırdı.
ve şeffaflık koalisyası bir müddet böhran vəziyyətində oldu. Xüsusilə də 2014-2015-ci illər. Mən koordinator olaraq seçiləndən sonra bütün fəaliyyəti ona yönəltdik ki, bu dağılmış təşkilatlar, koalisyanı unutmuş təşkilatları yenidən bir yerə toplamaq və bir normal bir münasibətlər sistemi yaratmaq. Və ən vacib məsələ də bilinən, bəlkə də uzun müddət keçirilməyən ümumi yığıncağa keçirməsinə nail olmaq. Amma ümumi yığıncağı da keçirməkdə həm də bunu tam olaraq hesab istəyirdik ki, tam bunu qeydə alınsın, çəkilişi baş versin. Bu çəkiliş ən böyük vəsait tələb edirdi. Həm də belə deyək, elə bir production və yaxud televiziyada bunu çəkməyə o qədər də həvəsli deyildi. Çünki biraz da çox məsuliyyətli idi həm də. Amma əzizlə danışanda, əziz böyük məmuniyyətlə və təmənnasız olaraq, halbuki orada bir neçə saat idi, özü də ilk dəfə idi ki, koalisiyanın tarixində koalisiyanın bütün üzvləri 141 üzvdir, hələ oraya gəlib çıxmışdı, beynəlxalq təşkilatlardır ki, səfirliklər və s. 170-ə yaxın bir nümayəndə vardı, görüşdük, yəqin ki, xatirinizdədir, bəlkə də odur. Onun çəkilişini əvvəldən axıra qədər apardı və tam təmənnasız. Sonra biz ondan hələ xahiş elədim ki, ondan bir kiçik bir film hazırlasın, onu da hazırlayıb bizə verdi. Yəni bu, amma səbrlə, komandası ilə birlikdə sona qədər qalmaq, o prosesləri həll etmək və onu təqdim etmək. Bu, təkcə bu hadisə ilə bağlı dediyin istənilən digər məsələlərlə bağlı da hər zaman mən onu hara deyirdim, özü gəlirdi. Heç özüm getmirdim, bəzən ehtiyac vardı ki, mən ondan görürüm, amma o özü gəlirdi. Mənə çox böyük hörməti vardı, mənim də qarşılıqlı idi ona hörmətim. Başqalarının da onun barədə fikri elə eynidir. Mən bu vaxta qədər, bu 10 il ərzində əzizdən hansısa narazılıq edən, ya onun hansısa deyək ki, bilmirəm, hansısa işlərlə əlaqəli günahlandıran, ya narazı qalan, elə bir adamla da rastlaşmamışam. AYNES-in belə bağlanmasından sonra gözlənilirdi ki, artıq müstəqil media, televiziya məkanı da çox məhdudlaşsın. O ərəfədə də Kanal 13-ün həddindən çox aktivliyi oldu. Haradasa hər həftə bir proqram çıxdı, müxtəlif debatlar çıxdı. Azərbaycanın ən danışmayan insanlar orada danışmağa başladı. Və təbii ki, diqqəti çəkdi. Mən elə gəlir ki, elə Kanal 13-ün üzərinə bu qədər gəlinməsinin və Əziz bəyin həddindən artıq, yəni normal standartlardan çox-çox ağır cəzaya məhkum edilməsinin bir səbəbi də oydu. Çünki Əziz Orucu öz-özlüyündə nə hakimiyyətə, nə hakimiyyətin qaydalarını deyək ki, qorumaqda son dərəcə elə radikal adam deyildi. Bütün məsələlərin hamısı müstəqil media məsələsidir. Bütün məsələ məncə Azərbaycanda alternativ medianın önünün saxlanılmasıdır. O da bir göz dağıdır. Yəni biz Kanal 13-ü də belə elədik, Xuralı da belə elədik, Azadlığı da belə elədik, Turanı da belə elədik. Biz mehmanı da tuta bilərik, biz əvvəl Zeynalını şərliyə bilərik ki, sən söhüş söhüdün, o birinə belə deyə bilərik, yolu bağlaya bilərlər, kəsə bilərlər, hər şey eləyə bilərlər, amma biz heç bir şey etiraz eləməməliyik. Məncə problem budur. Yadıma gəlir ki, bu koalisiyanın beynəlxalq təşəbbüsdən çıxması ilə bağlı məsələlərdə də mən ona müraciət eləyəndə ki, demə, mən hər kəsə müraciət eləyəndə və yaxud baxın, tanış olun, əgər burada bir sizi qani eləməyən bir cəhət varsa, buyurun, heç nə ona imzə edir, nə bir şey. Yəni, kimisə, belə deyək, özümün şəxsi nüfuzumdan və yaxud da ki, ictimai nüfuzumdan istifadə edib kiməsə təsir göstərməyəcək. Və Əziz deyəndə böyük məmnuniyyətlə Əziz bu proses, çünki o Azərbaycanı sevirdi. Bu ölkəni sevirdi, bu istəyirdi ki, bu ölkə də bütün o cümlədən vətəndaş cəmiyyətinə onun qədər dəstək verən, xüsusilə də söhbət gedir 2015-2016-cı illər ərzində bu illərdə. Mən başqa, yəni
belə imkanlara malik olan bir televiziya görmədim. Benim bunu mən deməliyəm. Ağrılıdır. Mən çox istərdim ki, yenə də təkrar edirəm. Çox arzuluyuram ki, Əziz qısa zamanlarda yenidən öz ailəsinə qayıtsın, evinə qayıtsın. Çünki belə bir situasiya, mən heç cür bunu bir ədalətli saya bilmirəm. Yəni, özünü ədalətli adlandıran, ən azından onların vəzifəsi olan hakimlərdimi, məhkəmələrdimi? Bilirsiniz, axı, indi geci tezi soruşan olacaq da o dünyada ki, bu nə iş idi sən eləmişsən? Nə iş idi? O insanın axı günahı nədən ibarət idi? Yaxşı insan olmaqdan mı ibarət idi Əzizin günahı? Düz insan olmaqdan mı ibarət idi Əzizin günahı? Dürüst insan olmaqdan mı? Mədəni insan olmaqdan idi mi onun günahı? Nəyə görə onu bugünə salmışsınız? Yəni o fikirdəyim ki, bunlar hamısı yaxşı bitəcək. Mən bu işin deməli tezliklə bu anlaşılmazlıqdan çıxacağına inanıram. Mən inanıram ki, Allah qoysa, tezdən əzizlə görüşəcəyik. Ona inanıram, ürəkdən inanıram mən buna. Və mən elə bilirəm ki, əzizlə biz görüşəcəyik və bu təkcə əzizin doğmalarını, əzizlərini sevinməyəcəyəm, əzizi tanıyan, bilən nə qədər adamlar var, hamısını sevindirəcək, o cümlədən məni də. Optimizəm və əzizi tezliklə yanımızda görəcəyik. Məhkəmələrdə də mətin gördüm. Əziz Azərbaycan hökumətinin də yardımı ilə inşallah daha cəsur, daha dönməz, daha prinsipial şəkildə çıxacaq və biz bir yerdə yolumuza davam edəcəyik. Azərbaycanda hadisə olan telekanallardan biridir, internet telekanallarından biridir. Yəni Azərbaycanın zaman-zaman telemekanında müxtəlif kanallar ortaya gəlibdir. Hər birində biz diqqətlə izləyirik. Həm obyektivliyinə görə izləyirik, həm cəsarətinə görə izləyirik, qətiyyətinə görə izləyirik. Hesab edirəm ki, Kanal 13 baxmayaraq ki, onların imkanları həddindən artıq məhduddur. Mən olmuşam dəfələrlə onların studiyasında. Ona baxmayaraq o xırda, kiçik dar çərçivədə onlar Azərbaycan üçün onların ürəkləri genişdir. Ürəkləri boyda geniş bir fəaliyyət göstəriblər. Azərbaycanın bütün problemlərini diqqətə salır. Azərbaycana xidmət ediblər. Eyni zamanda Qarabağ üçün xidmət ediblər. Mən Kanal 13-ə təşəkkür edirəm bu fəaliyyətinə görə və arzu edirəm ki, mən biraz tərəddüd edirdim ki, fəaliyyət bəlkə də dayanıbdı belə bir eşidim mən oradan buradan. Amma çox şükürlər olsun ki, o fəaliyyət dayanmayıb, davam edir. Fədakar insanların vasitəsi ilə Lamiyə xanımın, digər əməkdaşların fəaliyyəti ilə davam etdirilir. Mən Əziz bəylə bağlı təmaslarımız olubdur, görüşlərimiz olubdur. Obyektiv bir insan kimi görmüşəm onu. Təmənnasız millətinə xidmət edən bir insan kimi görmüşəm. Hesab edirəm ki, onun haqqında çıxarılan bu qərar anlaşılmazlıq ən azından, yüngül şəkildə deyək, heç kəsi tam eləmək istəmirik. Anlaşılmazlıq da onun haqqında olan bu qərar və hesab edirəm ki, o qərar çox az vaxt ərzində dəyişəcəkdir, yenidən azadlığa çıxacaqdır, azadlığa qovuşacaq, öz kollektivinə qovuşacaqdır və Azərbaycan üçün, Qarabağımız üçün öz fəaliyyəti üçün davam elətdirəcəkdir. Allah qapısını açsın. Həqiqət hissini axtarmaq, tapmaq, yəni bu jurnalistin əsas missiyası odur ki, həqiqəti desin, cəmiyyətə çatdırsın, cəmiyyəti məlumatlandırsın. Çünki gerçək, dəqiq, doğru, dürüst məlumatlar olmasa, yəni cəmiyyət, hər hansı bir fərd öz həyatı ilə bağlı bir qərar qəbul eləyə bilməz. Ona görə o məlumatı yalnız o adamlar eləyir, xüsusən indiki şəraitə bilirsiniz, Azərbaycan jurnalistikasında ciddi problemlər var, məlumatlandırma ilə bağlı ciddi problemlər var. Yəni, bax, bu şəraitdə bizə Əziz kimi fədakar insanlar lazımdır. İndi bilirsiniz, vəziyyət belə gətirib ki, həqiqəti deyən media qurumları ilə bağlı müxtəlif səbəblərdən problemlər var. O səbəblərdən də biri tez-tez bunları belə yalançı, saxta vergidən yayınmalarla, indi heç kimi birbaşa sən niyə bunu belə yazmışsan deyə cəzalandırmırlar. Buna adam əlbəttə ki, təəssüf eləyir. Biz istənilən cəmiyyət axır gəlib ona çıxacaq ki, azad mətbuat olmalıdır, azad jurnalist olmalıdır, azad insanların yaşadığı ölkədə azad mətbuatın yeri tamam fərqli olur. O jurnalist ki, məhkəməyə düşməyib, həbsxanaya düşməyib, deməli o həyatında heç nə görməyib. Arzu edirik ki,
Əzizin bu həbsxana həyatı çox tez olsun və mən əminəm ki, o çox qısa müddətdə olacaq. Amma o da bir, o da bir çəkiliş meydançasıdır. O həbsxanada yatmağın özü də bir həyat epizodudur və o da bir başlayan və bitən bir verilişdir. Mən arzu edirdim ki, o verilişin xronikası müddəti çox qısa olsun və biz tezliklə Əziz Orucovu azadlıqda görək. Əziz mənim kiçik qardaşımdır və əslində Əzizlə bağlı çox xatirələrim var. Çünki həm Əzizin uşaqlığı, həm yeniyetməlik dövrü, həm gəncliyimiz bizim bir yerdə keçibdir və xatirələrimiz çoxdur. Əzizlə bağlı xatirələrimi danışanda ən çox, ən parlaq yadımda qalan xatirələrdən biri bu barədə Facebookda da yazmışdım. Deməli, 2000-2001-ci illərə təsadüf eləyir. O zaman ki, mən universiteti bitirmişdim. Əziz son universitetin birinci kursuna qəbul olmuşdu Bakı Dövlət Universitetinin və mən bir qəzetdə işləyirdim, yerli qəzetlərin birində işləyirdim. Əziz də günün birinci yarısı universitetə təhsil alırdı, ikinci yarısı, səhv eləmirəmsə, o vaxtki Şərq qəzetində işləyirdi. İkimiz də axşam işdən çıxıb evə gəlirdik. O vaxt Xalqlar Dostluğu metrosunun çıxışında yaxınlığında bir ev tutub kirayə qalırdıq və o metrodan axşam çıxanda orada insan izdihamı var idi və bazar olurdu. O bazarda da çox şeylər satdırdı, elə ki, diqqətimizi çəkmişdi ki, Əzizlə həm də orada balıq satılır. Böyük balıqlarla yanaşı bizə çox təsir edən bir məqam var idi ki, orada çox kiçik balıqlar satırdılar, bəlkə də 20-si, bəlkə 30-u 1 kilo gələn çox kiçik balıqlar idilər, onları həm ucuz satırdılar, həm də kilo ilə satırdılar. O vaxt ki, puldan səhv etmirəmsə, hətta yadımda qalıb ki, 2000-2500 manata verirdilər. Və Əziz təklif elədi ki, mənə, gəl bu balıqları alaq, bunlar yazıqdırlar, bu qədər kiçik balıqlar, bunların hərəsi böyük bir balıq ola bilər. Biz bu balıqları gəl alaq, sabah aparaq, ataq dənizə. Və Əzizlə balıqları almaq qərarı verdik. Hər axşam pulumuz yetdiyi qədər 1 kilo, bəlkə 2 kilo o balıqları alırdıq, aparırdıq evə suda saxlayırdıq. Səhər-səhər Əziz o bir bankaya yığırdı balıqları və universitetə gedəndə Elinlər Akademiyasına gedən yolunu sahil metrosundan salırdı, aparıb o balıqları, kiçik balıqları Xəzər dənizinə atırdı, dənizə buraxırdı. Hətta o vaxt dostlarımızdan bəziləri bizə buna görə gülürdülər ki, nə fərqi var, siz buradan bu balıqları dənizə buraxırsınız, hər səhər o balıqları təzdən tutub gətirib, axşam yenə sizə satırlar. Amma işin mahiyyəti bu deyil idi, təbii ki. Yəni, Əziz nəinki vətəninə, xalqına xidmət eləyən, İnsansevər bir insandır. Əziz həm də Allahın yaratdığı bütün varlıqlara dəyər verən bir insandır və bu söylədiyim xatirədə bunun göstəricisidir ki, o kiçik balıqların, o qədər xırda balıqların satılmasına, onların tələf olmasına ürəyi dözmürdü o vaxt və o balıqları alıb, təkrar aparıb onları dənizə buraxırdı. Deyir, balığı at dəryaya, balıq bilər, bilməsə xalik bilər. İndi Əzizin bu qədər qondarma ittihamlarla həbs olunması, hər kəsə hörmət göstərən, ürəyində vətən sevgisi olan, insanlıq sevgisi olan, Allahın yaratdığı bütün varlıqlara sevgi olan bir insanın heç bir qaydaya, qanuna, insan haqlarına, jurnalistika prinsiplərinə sığmayan bir formada 6 il həbsə atılması əlbəttə insanı incidir, insanı yandırır. Amma bu söylədiyim atalar misalından çıxış eləyərək demək istəyirəm ki, Əziz balığı dəryaya atan oğlandı və inşallah heç şübhəm yoxdur ki, bunu Allah görür. 2013-cü ilin hardasa aprel-may ayları olardı. Tam da burada, bu məkanda Əziz bəylə görüşmüşdük. Həmin ərəfələrdə bizim münasibətlərimizin, belə deyək də, yeni-yeni formalaşdığımı deyim, yəni, gözəl anlar idi belə deyək. Əziz mənə dedi ki, Lamiya, yəqin ki, sən də hər xanım kimi istəyərsən ki, çox gözəl, romantik, nə bilim, şamlarla, qızıl gül ləşəkləri ilə bəzədilmiş şam yeməyi süfrəsi arxasında gözəl bir evlilik təklif alasan. Mən də dedim, yox, içimdən keçirdim, dedim, ya Rəbbim. Budur, nəhayət ki, illərdir gözlədiyim romantik ruhlu insan sonunda qarşımda oturub. Və bunu fikrimdən keçirəndən sonra dedim, əlbəttə siz niyə də yox, ola bilər deməz olaydım.
demez olaydım. Çünkü Aziz hemen mənə cevap verdi ki, Lamiyə, belə şeyleri yadından çıxardım ümumiyyətlə, belə şeyler bizdə olmur. Mən ən qısa zamanda anamı göndərəcəm sizə, qoy ailələr tanış olsun və münasibətimizi rəsmiləşdirək. Sındı qol qanadım, yanıma düşdü, heç nə deyə bilmədim, da nə deyəsiydim. Anası bizə gəldi, ailələr tanış oldu və biz evləndik. Çox xoş bir xatirədir. Təbii ki, nə gözü ürəyimdə qalmış bir arzu oldu. Romantik evlilik təklifi almadım əziz tərəfindən, amma hər halda xoş bir xatirə kimi yaddaşlarda qaldı. Yəqin ki, əziz, ən qısa zamanda sənin özün də bu videoya baxarsan və o anlar yenidən canlanar sənin xəyalında da və birlikdə gülərik. Sənə arzulamaq istədiyim çox şey var. Birinci növbədə tez bir zamanda azadlığa qovuşmağını istəyirəm. Tezliklə ailənin yanında olmağını arzulayıram. Yanağındakı o qəmzə var. Bax, o qəmzə hər zaman görünsün istəyirəm. Hər zaman. Üzündə daimi gülüş olsun və o qəmzən hər sənə baxdığımda görsənsin. Tək mən deyil, bütün hamı sənə baxanda o qəmzəni görsün üzündə. Azad insan, doğum günü mübarək. Allahın sənə biçdiyi ömrü şərəflə yaşamağını arzulayıram. Və ən qısa zamanda aramızda olmağını arzulayıram. Ən qısa zamanda yenidən bu parkda, bu skameykada oturmağı arzulayıram.